məşhur İngiltərə qazeti Guardian deməli bu günləri şok bir açıqlama açılıb. Azərbaycan Respublikasının prezidentini və eləcə də onun ailəsinin Londonda bizneslərini genişləndirib və 2009-cu ildən bəyana 60 7 milyon funt sterlinq Əliyevlər daşınmaz əmlak almışlar Londonda. Və araşdırmacı jurnalistlərin araşdırdığılarına görə, həm Rusiyanın, eləcə də Ukraynanın və Azərbaycanın prezidenti və eləcə də ailəsinin Londonda daşınmaz əmlakını alışı artıq qalxıb. Bu məbləğ 212 milyon funt sterlinqdir. Mən istəyirəm ki, həmin qəzetin məqaləsi ilə sizi tanış edim. Məqalə ingilis dilindədir. Deməli, 67 milyon funt sterlinq 2009-cu ildə alınmışdır ə deməli vaxt görürsünüzmü burada fund stem 33 milyon yarım fund sterlinq 2009-cu ildə balaca Heydər Əliyevin adına ev alınıb. Deməli abşor şirkətin adı isə Pandora Papres Baxın əziz Azərbaycanlılar. İlham Əliyev ölkəni belə talan eləyir. Bu da həmin o mülk, o daşınmaz əmlak. İlham Əliyev deyir ki, uşaq pulu verə bilmirəm. İlham Əliyev deyir ki, qaziləri müalicə eləyə bilmirəm. İlham Əliyev deyir ki, pensiyanı artıra bilmirəm. Amma gedib Londonda qızları üçün, həyat yoldaşı Mehrban Əliyeva üçün 400 milyon funt sterlinq xərc edə bilər. Öz ailəsinin cızaranını yax yaxşılaşdıra bilər. Həqiqətən də biaburçuluqdur, elə deyilmi əziz Azərbaycanlılar? Biz bir xalq kimi artıq məhv olmuşuq. Bizi bir xalq kimi məhv ediblər. Kimlər edib? Əliyev rejimi, Əliyevlər, Paşayevlər. Nə qədər ki bizlər susacağıq, haqqımızı meydanda tələb etməyəcəyik. İlham Əliyev eləcə də onun ailəsi bizim uşaqlarımızın pulundan kəsərək, əskərlərimizin pulundan kəsərək, azilərimizin pulundan kəsərək, pensiyanı yani kəsərək, sosial yardımı kəsərək bax özlərinə dəbdəbəli evlər qururlar, eşiklər qururlar, restoranlar, otellər alırlar. 400 milyon funt sterlin Bilirsiniz, bu ism bu qədərdir. Həyf. Həyf ki bu xalq yatır, bu xalq yatmaqdadır. Ağr olsun İlham Əliyev. Əliyev rejimi Azərbaycandan rəhət olub getməlidir. Həqiqətən də bu böyük bir korrupsiyadır və mən eləcə də digər bloqerlər dəfələrlə demişik ki, Azərbaycanda bir dənə korrupsioner var. O da İlham Əliyev. Eləcə də onun ailəsidir. Ən böyük korrupsioner, ən böyük rüşvətxor, Azərbaycan xalqına qənimkəslənənlər, paxpo insanlardır. Əziz xalq, özünüzü qoruyun. Özünüzü bu yaramazlardan qoruyun. Bümləri xalqın pulları abşor şirkətlərdə yuyulur və Əliyev ailəsi əslində Londonda dəbdəbəli binalar almalıdır. Çünki Əliyev bilir ki, bu yəni həmişə belə gedə bilməyəcək. Yəni bu xalq nə baxsa qalxacaq, bu xalq haqqını tələb eləyəcək və Əliyevləri zibil yeşiklərinə basacaqlar. Çünki bu qədər xalqın ağlı-maələsi yerdə qala bilməz. İndi isə trollar Sizin onsuz da vicdanınız yoxdur. Siz onsuz da mənəviyyatınızı itirmiş insanlarsınız. Görürsünüzülmü ki, Azərbaycan xalqının pulları hara daşınır? Fakt, sübut. Bunu Orxan Ağayev demir. Ki, bunu jurnalistlər araşdırması, jurnalistlər araşdırıblar, sübutla, dəlillə qoyublar ortaya. Mən həmin linki də paylaşacağam şərh bölümündə buyurub girib izləyib oxuya bilərsiniz. Sizdən isə bu videonu bəyənib paylaşmaq düşər. Təşəkkür edirəm. Sizinlə mən Orxan Ağayev idi. Hüsen TV-ni izləyin, Hüsen TV-də qalın. Bura çox maraqlıdır.